Yallah, assalamu alaikum ve rahmetullahi ve berekatuhu. Her biri bizi salamlayırıq. Hazreti Xanım Məsumə salamullah əleyhanın evindən. Həqiqətən çox gözəl ziyarət keçir və mənəviyyat dolu ziyarətdir. Allah ziyarətimizi qəbul eləsin. Allah həsrətində olan hər kəsə. İnşallah bu gözəl müqəddəs yerlərə gəlməyi, uğur dileyvalına gəlməyi hər birimizə Allah nəsib eləsin. İnşallah. Hazreti Xanım Məsumənin pak mütəhər ruhuna salavat hədiyə elə. Allahümme salli ala Muhammed və ali Muhammed.